Ayən Əsgərli 10 yaş yaddaş texnikasından istifadə edərək kartları ardıcı şəkildə yada saxlayacaq. Buyur. Cəld. Tez. Biraz cəld olayım. Hazır, başla. Birinci kart. Tuz xat. Aferin. Karol ki, Karol xat. Aferin. Karol qara ürək. Aferin. Dama qara ürək. Karol kərpic. Dama qırmızı ürək. Aferin. 6 qara ürək. Hı-hı. 6 qırmızı ürək. Yox, bu səhv oldu. Hı, bağla. Hı-hı. 9-cu kart. Tuz qırmızı ürək. Aferin. 10-cu kart. Valent qara ürək. 11-ci kart. 6 qırmızı ürək. Yox, bağla. Səhv. Karol qırmızı ürək. Mhm. Valent kərpic. Mhm. Dama kərpic. Aha. Valent qırmızı ürək. Aha. 16-cı kart. Dama xat. Aha. Tuz kərpic. Mhm. 6 qırmızı ürək. Mhm. Valent xat. Mhm. 6 kərpic. Aha. 8-ci kart nə idi? Tuz qara ürək. Aferin. 11-ci kart. Cəld ol. 6 xat. Aferin.